Azərbaycan və Ermənistan sülh müqaviləsi üzrə danışıqları davam etdirirlər. Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağı Azərbaycanın bir hissəsi kimi tanımağa hazır olması ilə bağlı bəyanatı həm Ermənistanda, həm də Qarabağda kəskin tənqidlərə səbəb olub. Onun Ermənistandakı çıxışlarından sonra Qarabağ heç vaxt Azərbaycanın tərkibində olmayacağı adlı petisiya ilə imza toplanmasına başlanılıb. Ermənistan vətəndaşları bu məsələ ilə Nikol Paşinyanın bəyanatına necə baxır? Ölkədəki vəziyyət və sülh müqaviləsinin imzalanması barədə nə düşünürlər? Siz də onları dinlədikdən sonra fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Videonu paylaşaraq daha çox insanın bu həqiqətlərdən xəbərdar olmağına kömək edə bilərsiniz. Çavuk sırtı kakasınları ondan qorun qantar belən asınım. Təəssüf ki, bu məsələyə biganə yanaşanlar da var. Amma bizi dəstəkləyənlər də var. Onlar Qarabağın Azərbaycana məxsus olmasını istəmirlər. Özüm də hərbi təlimlərdə iştirak edib Qarabağın müdafiəsində dayanmışam. Ona görə də Qarabağın Azərbaycana verilməsinin əleyhinəyəm. Nijdeni, Vazgen Sarkisyanı və Monteni yaxşı tanıyan ermənilərin Nikolun xəyanətkar hərəkətlərini bağışlaya biləcəyini düşünmürəm. Kapitulyant Nikolu vəsvəsindən qovana qədər dayanmayacaq, mübarizəmizi davam etdirəcəyik. Soruşursunuz ki, bu petisiyanın hansı siyasi nəticələri var? Gələcəkdə Paşinyanın Qarabağın Azərbaycanın bir hissəsi kimi tanımasından danışacaq hər hansı sənədi imzalamaqdan imtina etmək üçün siyasi əsasımız olacaq. Əgər daha çox imza toplasaq, məhkəməyə gedib Paşinyanın imzaladığı sənədlərin qanunsuz sayılmasını tələb edə bilərik. Bu petisiya Respublikaçılar Partiyası tərəfindən təşkil olunub. İmzaların toplanması bütün inzibati ərazi dairələr üzrə hər gün aparılır. Bizim əsas vəzifəmiz odur ki, vətəndaşlarımız bir imza ilə Nikolun Qarabağ və anklavları Azərbaycana verməsinin əleyhinə olduqlarını beynəlxalq strukturların diqqətinə çatdıraq. Heç nə istəmirəm. Əsas arzum odur ki, hamı sağlam olsun, əminamanlıq içində yaşasın. Övladlarımıza, əsgərlərimizə, analarımıza sülh arzulayıram. Belə ki, heç bir ana oğlunun ölümünə ağlamasın. Qoy hakimiyyətin gördüyü hər şey regiona sülh, firavanlıq və sabitlik gətirsin. Volodimir Paytniyev Et ban turanakan et miyasun üçün. Hamı bilir ki, Türk dövlətləri böyük turan yaratmaq istəyirlər. Bunun qarşısını almaq üçün əlimizdən gələni etməliyik. Türk birliyi yaratsalar başımıza nə gələcəyini düşünmək dəhşətlidir. Mən Qarabağın Azərbaycanın bir parçası olmasının qəti əleyhinəyəm. Hesab edirəm ki, Qarabağ Ermənistanın bir hissəsidir. Paşinyan belə bir qərar qəbul edib Qarabağı bu ölkəyə verə bilməz. Daha heç nə deyə bilmərəm, çünki siyasətdən yaxşı xəbərim yoxdur. Paşinyanın açıqlamalarına münasibətim pisdir. Eşitdim ki, bu yaxınlarda Sofiyə səfər edib. Bu satqının Ermənistan ərazilərini tərk edib başqa ölkələrdə bizi təmsil etməyə haqqı yoxdur. Mən nə deyə bilərəm, nə düşünürsə onu da edir. Düşünürəm ki, axırda onu özüm məhv edəcəm. Mən Paşinyana çox yaxşı münasibət bəsləyirəm. Bizim çox ağıllı və bacarıqlı baş nazirimiz var. O, heç əclaf və satqın daşnaqlara oxşayır? Əlbəttə yox. Vaxtı ilə köçəryanla Serj ölkəmizi tamamilə məhv etdilər. Torpaqlarımızı satdılar. İndi də baş naziri öz cinayətlərində ittiham edir, ona qarşı çıxırlar. Mən Nikol Paşinyanın işindən çox razıyam. Biz onu baş nazir seçmişik və onun hakimiyyətdə qalmasını istəyirik. O, əlbəttə ki, sülh müqaviləsi imzalamalıdır. Hamımız bu günü səbirsizliklə gözləyirik. Hesab edirəm ki, Azərbaycanla sülh müqaviləsi imzalamaq lazımdır. Paşinyan bu sənədi imzalamasa, nə baş verəcəyini başa düşürsünüzmü? Çox pis olacaq, yeni müharibə başlayacaq. Onsuz da müharibədə çoxlu gənc oğlanlar itirdik. Mən bu barədə çox narahatam. Bütün bunlar təkrarlansa, bizim halımız necə olacaq? Onsuz da çox az qalmışıq. Yeni itkilərə dözməyə gücümüz çatmaz. Bizim üçün ən vacib şey sülhdür. Bu ölkəmiz üçün çox vacibdir. Ümid edirəm ki, tezliklə sülh gələcək. Baş nazirin sözlərinə inanıram. Onun sülh haqqında açıqlaması bizi ruhlandırır. İşindən çox razıyıq.
Azərbaycanlılar artıq İrəvana çatıblar. Ötən gün yanımdan Azərbaycan maşını keçdi. Rəqəmlərdən anladım ki, maşın Azərbaycandandır. Sakitcə şəhərdə gəzirlər, kafe və restoranlara gedirlər. Nə istəyirlər, onu da edirlər. Bir maşından yüksək səslə muğam, digərindən nə oldu Paşinyan mahnısı səslənirdi. Muğam nerovka numen yerəşdi tüm yazıra. Nə oldu Paşinyan, nə oldu? Mesayeri maramur, çi va? Amur, çi? Baş nazirimiz haqqında oxuduqları mahnıya baxın. Eşitdiklərimdən dəhşətə gəldim. Bu ermənilər üçün ayıbdır. Bircə ölmək qalıb. Öz rayonlarımıza gedib orada dincəlmək istəyirəm. Amma bacarmıram. Çünki hamısı Azərbaycanlıların əlindədir. Ayıb olsun. Biz tamamilə məhv olmuşuq. Məgər bu yaşamaqdır? Bütün bunlardan bezmişəm. Mən Ermənistanı tərk etmək istəyirəm. Artıq burada yaşamaq mümkün deyil. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.